Əgər bir binada mənzilin kvadratı 1000 manatdırsa, mansard olan hissədə 500-600 manat. 1000 manat, 1200 manat aşağıdadır, 500 manat yuxarıda məsəl üçün verdiyinə görə, tələbat olduğuna görə alırlar, təmir edib yaşayırlar. Yeni tikilmiş binaların sonuncu mərtəbəsi, yəni mansardları da bölünüb mənzil kimi satılır. Qiymətdəki kəskin fərq isə bir çox insanın məhz normal mənzil almaq əvəzinə mansarda da ev almağa sövq edir. Halbuki belə yaşayış yerlərinin bir çox problemləri var, xüsusilə də sənədləşmə baxımından. Birincisi belə yerlər ancaq o halda yaşayış üçün yararlı hesab olunur ki, müəyyən standartlara cavab versin. Yəni o kənar divarın hündürlüyü 2.2 metrdən az deyilsə, orta hissə 2.7 metrdən az deyilsə və sanitar texniki normalara cavab verirsə, o mansar sahəsi yaşayış üçün yararlı sayılır və onlara mülkiyyət hüququnu təsdiq edən sənəd verilməlidir. Amma satışa çıxarılmış mansarların bir çoxu bu sənədlərə cavab vermir. Belə olan halda şirkətlər sadəcə ikili müqavilə ilə problemi həll etməyə çalışır. Əgər müqavilənin olmuş hər hansı bir aşağı mərtəbədəki evlərin bina balansa oturandan sonra kupçası alınırsa, yuxarı mansard hissə müqavilə şəklində qalır. Mülkiyyətçi bina sahibidir. O sizə yalnız verir istifadəyə. Sabah siz deyək ki, ona sərəncam hüququ əldə eləmirsiniz. Onu vərəsə kimi verə bilmirsiniz, özgəninkiləşdirə bilmirsiniz, başqasına verə, hədiyə eləyə bilmirsiniz. Ümumiyyətlə, sərəncam hüququnuz sizin orada olmur. Yeni inşa olunmuş binaların bir çoxunun kommunal təchizatı MTK və müvafiq qurumlar arasında müqavilələrlə tənzimləndiyi üçün sakinlər üçün hər hansı bir problem yaşanmır. Amma gələcəkdə onlar fərdi abunəçi kimi qeydiyyata alınanda onların mənzilinin statusu tanınmadığı üçün problemlər yaşanacaq. Bu tip mənzillərin digər problemləri isə odur ki, yayda çox isti, qışda çox soyuq olur. Beləcə kommunal xərclər də dəfələrlə artıq olur. Mansard mərtəbəsinin ömrü 40 ildən 60 ilə qədərdir. Birinci bu. Yəni, orada amortizasiya faiz dərəcələri çox yüksəkdir. Tez aşınır, tez köhnəlir, tez xarab olur.